bütün bu illər boyu Azərbaycan dövləti öz gücü ilə soydaşlarımızın üzləşdiyi problemlərin həlli üçün bütün lazımlı tədbirləri edib, lazımlı addımları atıb və bunun nəticələri bugün göz qabağındadır. Bildiyiniz kimi, Azərbaycan bugün güclü və qüdrətli, müstəqil dövlətdir. Bizim müstəqil siyasətimiz var. Bütün ölkədə geniş şəkildə quruculuq işləri aparılır. Bakının müasirləşməsi, Bakının gözəlliyi, təmizliyi, abadlaşması barəsində təkcə Azərbaycanda yox, xaricdə də danışırlar. Təkcə Bakı deyil, hər bir rayonda, hər bir regionda inkişaf gedir, yeni məktəblər, xəstəxanalar, idman kompleksləri tikilir, yollar salınır, qazlaşdırma aparılır. Biz öz nailiyyətlərimizi görürük, biz öz gücümüzü dərk edirik. Onu da biz yaxşı başa düşməliyik ki, əgər bizim dostlarımız, bizim tərəfdarlarımız, bizim nailiyyətlərimizə sevinirlərsə, bizim düşmanlarımız heç də sevinmir və hər bir çirkin əməllərə əl atırlar. Amma biz bundan qorxmuruq, biz öz yolumuzla gedirik. Bir də qeyd etmək istəyirəm ki, Azərbaycan Prezidenti üçün, cənab İlham Əliyev üçün Azərbaycanın və Azərbaycan xalqının maraqları hər bir şeydən üstündür və biz bu yoldan dönməyəcəyik.